Eurovision'a ANS telekanalda hazırlaşır. Xüsusən də tanınmış jurnalist Mir Şahin. Salam. Gəlin ilk növbədə qərar verək. Eurovision, Avrovizya, yoxsa Avrovision? Gördüyünüz kimi milləti yenə də parçaladılar. Bu dəfə üç yerə. Onsuz da parça-parça olmuşuq. Bəlkə bəsdir, bəlkə kifayətdir, bəlkə yetər. Bəlkə yetər kifayətdir, bəsdir. Və ya kifayətdir, bəsdir, yetər bəlkə. Şahin, bəsdir də. Üzbəksən, bəsdir. Gəlin millətimizə Avrovision haqda əsil həqiqəti danışaq. Görün, kim kimə səs verir. Türkiyə Azərbaycana səs verir, Finlandiya İsveçə səs verir, Portugaliya İspaniyaya səs verir, Ermənistan isə həmişə Rusiyaya verir səsini. Budur, Avrovision müsabiqəsinin acı həqiqətləri. Qalibiyyət SMS-lə əldə olunur. Məyər Babək xilafətin ordusuna SMS-lə qalib gəlmişdi? Yoxsa Elşən Göygöz Kösə SMS-lə qalib gəlmişdi? Amma ürəyinizi sıxmayın. Biz Avrovizyona gələn 42 dövlətdə mütləq qalib gələcəyik. Çünki bizim milli qürurumuz, zəngin mədəniyyətimiz, qədim tariximiz və əlimizdə lom və armaturumuz var. Və sonda, ağzınıza gələni danışmayın. Ağzınızdan gələni danışın. Sağ olun, olun sağ. Mir Şahin, ANS. Noyabrın 26-sı, 27-si, 28-i, dekabrın 4-ü və 5-i Heydər Əliyev Sarayında Planet Parniz Baku KVN Teatrının Maskalı Yübiley adlı yeni solo konserti. Baş sponsor Volkswagen Azərbaycan. Sponsor Lenovo.